Beynəlxalq danışıqlar platforması olan ATƏT-in Minsk qrupu Ermənistan ilə Azərbaycan arasında sülh sazişi imzalandıqdan sonra buraxıla bilər. TASS-ın yaydığı xəbərə görə bu barədə Ermənistan parlamentinin spikeri Alen Simonyan bildirib. Stat: Sülh sazişi imzalanandan sonra Minsk qrupunun mənası itəcək. Sülh sazişindən sonra bu məsələ də həll olunacaq. Statın sonu. Qeyd edək ki, Azərbaycan Prezidenti İlham Əliyev Türkpaya üzv ölkələrin parlament sədrləri ilə keçirilən görüşdə bildirib ki, rəsmi Bakı İrəvana təklif edib ki, ATƏT-in Minsk qrupunun ləğv edilməsi ilə bağlı Azərbaycan və Ermənistan ATƏT-ə birgə müraciət etsin. Prezident Minsk qrupuna heç bir ehtiyacın olmadığını, onun hazırda fəaliyyət göstərmədiyini deyib. Biz onun fəaliyyət göstərməsinə de facto imkan verməyəcəyik.